Salam, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində yeni bir torpaq sahəmiz satışa çıxıb. Gördüyünüz bu yerdir. Giriş isə buradandır belə. Yola çox yaxın məsafədə yerləşir. Yaxınlıqda orta məktəb, uşaq bağçası, ticarət obyektləri, dayanacağı çox yaxın məsafədə yerləşir bu torpaq. Qazı, suyu, işığı, kanalizasiyası hamısı var. 2.7 sotdur. Sənədləri qaydasındadır. Real alıcı üçün qiymətdə endirim olacaq. 2.7 sotun hamısı 24.000 qiymət qoyulub. Maraqlanmaq istəyənlər bizimlə əlaqə saxlasın. Əgər sizin də eviniz, torpağınız, mülkünüz varsa satmaq istəyirsinizsə, bizim qeyd olunan nömrə ilə əlaqə saxlayın. Biz bu işdə sizə yardımcı olarıq. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun. Bugünə bu qədər. Təşəkkür edirik.